Elçin müəllim, hər vaxtınız xeyir. Salam. Bir daha. Biz təbii ki, təsadüfdən deyil, amma sonuncu bundan öncəki iki söhbətimizi də İran üzərindən qurmuşduq. Bu gün yenə gündəmimiz İrandır və daha çox İran-Azərbaycan və İran-Türkiyə, eləcə də Azərbaycan-Türkiyə münasibətləri. Ötən həftə xoşagəlməz hadisə baş verdi. Naxçıvan aeroportu və məktəbin yaxınlığındakı bir ərazidə dron partlayışları baş verdi və dərhal Azərbaycan Prezidenti Təhlükəsizlik Şurasının iclasını keçirdi və sərt mesajlar verdi. Hətta bir nömrəli səfərbərlik vəziyyəti belə elan olundu. Qoşunları hazırlıq vəziyyətində, bir nömrəli hazırlıq vəziyyətinə gətirdilər. Təbii şeydir. Amma ardınca sanki yumşalma prosesi baş verdi. Azərbaycan Prezidenti Müçtəba Xameneyini təbrik elədi. Eyni zamanda Pezeşkanla telefon danışıqları oldu və bundan sonra müəyyən qadağalar aradan götürüldü. Siz bu iki qonşu dövlətin arasında son 10 gündə baş verən prosesləri necə qiymətləndirirsiniz? Yəni, proseslər mürəkkəbdir. Ümumiyyətlə, proseslərin və bu müharibənin, mən müharibə adlandırıram bunu, hara, nəyə gətirib çıxaracağını indidən söyləmək çətindir hal-hazırda. Amma müəyyən təbii ki, mülahizələr yürütmək olar və məsələn, əgər biz Azərbaycan, İran və sonradan İran-Türkiyə münasibətlərini araşdıracaqsa, söhbət ondan gedə bilər ki, təbii İran böyük dövlətdir. Yəni, Azərbaycanla müqayisədə, miqyas cəhətdən deyirəm. Biz nə qədər güclü olsaq da, nə qədər çevik olsaq da, nə qədər inkişafda olsaq da, 44 günlük vətən müharibəsindən sonra biz indi dinc quruculuqla məşğuluq və bizə bizim marağımızda olan, milli maraqlarımızda olan o tranzit xəttlərinin bizim ərazimizdən keçməsi və o trip Zəngəzur dəhlizinin açılmasıdır. Bizə əsas bu saat hal-hazırda Qarabağ və Şərqi Zəngəzurun bərpa edilməsidir. Əhalinin öz ocaqlarına, ata-baba yurtlarına dönməsidir və bir də bu marşrutun Zəngəzur dəhlizinin işə düşməsidir. Demək, ona görə biz təbii ki, İranla normal münasibətlərin qorunmağının tərəfdarıyıq. Bu da həm diplomatik, həm də milli maraqlar baxımından düzgün bir məqamdır. Eyni zamanda, məsələn, İran tərəfdən Naxçıvanın aeroportunun vurulması, onun yanında hərbi hissə də var, onu da nəzərə almalıyıq və məktəbin, yaxşı ki, binaya dəyməyib, amma məktəbin həyətinin vurulması. İstənilən halda bu çox bir şeydir, çünki ondan bircə gün əvvəl ölkə prezidenti İran səfirliyinə şəxsən gedib başsağlığı vermişdi. Səfirə və səfirin simasında İrana və hətta o kitabçada öz fikirlərini də yazmışdı. Və bundan sonra birdən-birə belə bir hadisənin baş verməyi çox pis təsir eləmişdi hamıya. Təbii ki, biz indi sərbəst, belə deyək də, vətəndaşlarıq, nə istəsək eləyə bilərik, çünki ancaq özümüzə cavabdehik. Amma ölkə başçısı, necə deyim, bir insan kimi içindən bəlkə də qaynasa da, onun məsuliyyəti çox böyükdür. Ölkə və ölkənin milli maraqları baxımından. Ona görə sərt çıxış elədi, yəni Azərbaycanın və özünün mövqeyini bildirdi, hətta çox ağır kəlmələr də işlətdi. Amma bütün bunlarla yanaşı sonradan İran prezidenti Pezeşkiyan bizim prezidentə zəng vurdu, danışdılar. Daha sonra
ertəsi gün ölkə prezidenti, yəni Azərbaycanın prezidenti yeni seçilən ruhani liderə, ali ruhani liderə, İranın başına keçən ruhani liderə demək təbrik məktubu yolladı və bu gün də ertədən İrana humanitar yardım da yollanıb. Yəni bu humanitar tərəfidir, elə də olmalıdır. Amma eyni zamanda yəqin ki, indi bizim ali rəhbərliyin də düşüncələrində onlar var. Sadəcə olaraq onu ifadə eləmək, səsləndirmək düzgün deyil. Bizim orada ən azından 40 milyon soydaşımız var. Yəni Cənubi Azərbaycanlılar, Azərbaycan türkləri yaşayır. Onların taleyini də biz səsləndirməsək də burada həmişə o barədə düşünürük. O düşüncələr buradadır. Nə mənada? Yəni biz nə bilim, nə İrana girib işğal eləyəsik, nə onlarla müharibə eləyəsik. Sadəcə olaraq bizim soydaşlarımızın təhlükəsizliyi bizi çox narahat edir. Bu mənada ki, orada indi düzdür, çətin alım kəsir bu yerüstü əməliyyata başlasın koalisiya, yəni Amerika Birləşmiş Ştatları və İsrail. Amma İraqla sərhəd hissələrdə oradan, yəni İraqda saat oturmuş terrorçu Kürd dəstələrini İrana ötürə bilərlər. Yəni onları nəsə söz verib İranda demək, belə deyək də, həm separatçı bir hərəkata yönəldə bilərlər, həm də silahlı bir qarşı durmaya çəkə bilərlər. Ora girəndə də həmin o Kürd dəstələrinin həm böyük demək istəklərindən biri də Urmiya, onun ətrafında və ümumən həm mədəni, həm etnik, həm də tarixi Azərbaycan torpaqlarına iddialarıdır. Bunun qabağını almaq üçün təbii bu yaxınlarda da gördük ki, Urmiya əhalisi, bizim Azərbaycanlılar böyük bir yürüş də elədilər küçələrdə ki, Urmiya türkündür, türkün olacaq. Yəni bizimdir. Bir yandan Əliyalın soydaşlarımız, o bir yandan da PKK, nə bilim, PEJAK peşmərgələri, tör-töküntüləri oradadır, əli silahlı. Yəni bu qarşı durmadan biz öz soydaşlarımızı qorumalıyıq. Yəni onlar silahlı, bunlar Əliyalın və burada bir tərəfli sadəcə olaraq qırğın baş verə bilər. Bizi bu çox narahat edir və yəqin ki, o danışıqlarda filanda da Pezeşkiyanla hər halda danışıqda müəyyən eyhamlar vurulub. Belə düşünürəm mən. O ki, qaldı Türkiyə məsələsinə. Türkiyəyə də bilirik ki, bu günlər ərzində 2 ballistik raket atılıb. Düzdür, Pezeşkiyan bu günlərdə, yəni bizim çəkilişimizdən bir gün əvvəl Erdoğanla danışıb, telefon danışığı aparıb da nə danışıb bilmirəm. Əsas fikir buymuş ki, o raketləri biz atmamışıq. Maraqlıdır, siz atmayıbsınız, kim atıb? Çünki İranda bilirik ki, 2 tirəlik də deyil, 3 tirəlik ümumiyyətlə hərc-mərcilikdir. Məlumdur, prezidentin sözü keçir, nə bilim, Araqçının sözü keçir, Larecaninin sözü keçir, Sepahın sözü keçir, yaxud da ki, yeni seçilmiş dini rəhbərin sözü. Ona görə Pezeşkiyan deyir ki, biz atmamışıq, sabah bir başı əmmaməli molla çıxıb deyəcək ki, biz atmışıq, əcəb eləmişik. Qatma qarışıqlıqdır. Türkiyənin də təbii orada özünün milli maraqları var, təhlükə var bu mənada ki,
demək bu yanda əgər bu silahlı Kürd terror qrupları, təşkilatları istədiklərinə Amerikanın yaxud İsrailin dəstəyi ilə nail olacaqlarsa, bu birbaşa Türkiyə üçün təhdiddir. Yəni burada özlərində ayaqları yer alsa, Türkiyəyə də təbii ki, iddiaları var və PKK-nın nə demək olduğunu bilirik. İndi hərçənd güya PKK silahı geri qoyub. Düzdür, deyib ki, geri qoymuşam, mənim düşüncəmlə heç yerə filana qoymayıblar silahı. Göstəri üçün bir ikisi gəlib silahını verib və bunlar hamısı keçiblər Suriyaya, İraka, oradan da gözləri İrandadır yəni. Buna görə Türkiyədə İranın və ümumiyyətlə bu Kürd dəstələrinin İranda bir belə deyək, alət kimi digərləri tərəfindən istifadə olunmasının əleyhinədir. Hələ ki, vəziyyət bu mərhələdədir, ona görə hələ bilinmir sonrası nə olacaq. Dünən gecə də Trump, yəni bizim üçün gecə, Trump çıxış elədi, yenə də belə qəti bir şey demədi. Dedi, istədiyimizə demək olar ki, nail olmuşuq. Həm İranın nüvə proqramı qarşısına almışıq. Ballistik raket demək, bazalarını yaxud fabrik zavodlarını darmadağın eləmişik. Rejimi dəyişə bilmədik və deyir, indiki demək, Ayətullah mənim xoşuma gəlmir, bəyənmirəm onu. Amma deyir, yerüstü əməliyyatlara hələ ki başlamaq fikrimiz yoxdur və müharibəni dayandırmamağa da mən Netanyahu ilə demək, məsləhətçiləşmələrdən sonra eləyəcəm. Bugün Azərbaycan və Türkiyə ictimai rəyinin İrana münasibəti tamamilə fərqlidir. Biz Türkiyə mediasını izlədikcə orada bir tərəfli mövqenin şahidi oluruq. Daha çox İran yönümlü materiallar və sujetlər çıxır qarşımıza. Azərbaycan ictimai rəyində və mediasında isə fərqlidir. Daha çox əksər hallarda anti-İran ritorikası daha çox üstünlük təşkil edir. Bugün ekspert cəmiyyəsində, eləcə də siyasi müşahidəçilərdə bir narahatlıq var ki, bu ziddiyyət Azərbaycan və Türkiyənin arasını soyuda bilər. Yəni İran problemi iki qardaş, dost, müttəfiq ölkənin bir-birlərindən maraq toqquşmasına gətirib çıxara bilər. Siz bu təhlükəni necə görürsünüz? Böyük təhlükə deyil, amma təhlükə kimi qavramaq olar. Hər halda qıcıq doğurur bu. Nə mənada? Türkiyədə çıxış edən bir çox insanların solçu düşüncəsi çıxır ortalığa və bir də İsrailə olan son illərdə əvvəlcədən elə şey yox idi, bir 20-30 il əvvəl bu səviyyədə deyildi. İsrailə olan çox mənfi münasibətdir. Bu da nə bilim Qəzzanın bombalanmasıdır, İsrailin Livanı bombalanmasıdır, Husilərin, nə bilim Hezbollahla mübarizəsi nəticəsində İsrailin o əraziləri bombalayıb darmadağın eləməsi və nəticədə təbii ki, vətəndaşların da, yəni sivil toplum nümayəndələrinin də həlak olması məsələsidir. Həm də Türkiyə nədənsə son zamanlar daha çox belə sanki İslam dünyasının lideri olmaq istəyir. O tərəfdə də təbii İranla maraqlar burada, ümumiyyətlə İranla işləri yoxdur. Ərəblərə üz döndəriblər, ərəblərə tərəf.
Ərəbləri də mən indi Türkiyədə də olanda, bir sıra ərəb ölkələrində olanda da imkanım olub oradakı qəzetçilərlə də söhbət eləməyə, nə bilim, müəyyən dərəcədə ictimai fikri daşıyan adamlarla da Türkiyəyə ərəb ölkələrində sevgi yoxdur. Onlar hamısı düşüncələri hələ də Osmanlıdadır. Yəni Türkiyəni, türk sözü deyəndə Osmanlı yadlarına düşür, tarixi yaddaşlarına və onlar Türkiyəni düzdür, indi üzdə əl çalsalar da əslində bax bu dərindən o qəlblərində sevgi yoxdur Türkiyəyə qarşı. Ona görə o bir bizim şair Qabilin bir sözü var idi. Deyir ki, zorla deyil ki, deyəsən ki, mən səni sevəcəyəm, sən məni sevməsən də. Yəni burada belə antagonizm var, daban-dabana zid düşüncələr var, amma Türkiyə nədənsə indi bu da öz düşüncələridir, Türkiyənin öz maraqları var, ictimai rəyin özünün görünümü var. Bizdə isə təbii İrana qarşı müsbət bir şey ola bilməz. O mənada ki, biz İrandan çəkdiyimizi çəkmişik, hələ çəkməkdəyik. Biz müstəqillik qazanandan bəri, bilmirəm, siz gənc olarsınız, yadınıza gəlir ya yox, müstəqilliyimizin ilk ilində Rusiya ilə danışıb İran, Rusiya demək, şimaldan sərhədlərimizi bağlamışdı, İran da cənubdan və Azərbaycanda ümumiyyətlə ərzaq qıtlığı problemi yaranmışdı. Yəni bizi təcrid eləmişdilər. Təbii Ermənistan bu tərəfdən, Gürcüstan da nədir ki, heç nə. Yəni Türkiyə ilə də münasibətlərimiz hələ qurulmamışdı, bir-birimizi tanımırdıq. Yəni bunların bizə qarşı elədiklərini indi sadalamaq istəmirəm, elə son 44 günlük müharibənin özündə belə. Bunlar bizim torpağa həyasızcasına girib, bizim qoşunların yolunu 14 kilometr uzatmışdılar. Ona görə mən, yəni həm də bizim soydaşlarımız var. Soydaşlarımızın anayasa hüquqlarını belə təmin eləmirlər. Yəni öz konstitusiyalarıdır, öz anayasalarıdır. Yazıblar bunu 14 ya 15-ci maddələrindədir ki, bizdə yaşayan digər xalqlar öz dillərindən istifadə eləmək hüququna malikdirlər. Bunu belə bizim 40 milyon Azərbaycan türkünə çox görürlər. Yəni çoxdur bu şeylər bizə qarşı. Daha sonra elə sonuncu faktlardan biri Tehrandakı səfirliyimizə qarşı törətdikləri o vəhşilik, terror aktı. Yəni bütün bunlara görə biz onları heç də o qədər, yəni ictimaiyyət olaraq sevmirik. Bu molla rejimini, ondan əvvəl elə şah rejimi olsun, hərçənd baxırsan ki, etnik baxımdan demək, sonuncu şah da Rıza Pəhləvinin də bir böyrü Azərbaycan türkü idi, yoldaşı da Azərbaycan türkü idi, amma beyin Vəzirov beyni idi. Yəni Manqurt beyni idi. Bunlarda demək, Azərbaycan türk belə anlayışı mən görməmişəm və eşitməmişəm. Rəhmətli Xameneyinin özü, onun da qanında, damarlarında türk qanı axırdı, Azərbaycanlı qanı axırdı, amma onlar demək, bunu heç bir nümayiş elətdirə bilmirdilər də. Ən azından heç olmasa Azərbaycan dilində məktəblərə icazə verilmirdi. Azərbaycan adları, türk adları qoymağa belə bəzi yerlərdə və bəzi zamanlarda qadağalar var idi. Bütün bunlara görə biz onları sevmirik.
Yəni demirəm, sevmirik. Zat ən böyük problemlərdən biri də odur ki, İran və molla sevdalıları bizdə çoxdur. Həddindən artıq xəbərimiz yoxdur elə. Bir problem də o tərəfdən çıxa bilər. Həkiməm, indi ünvanlayacağım suala siz söhbətimizin əvvəlində qismən toxundunuz, lakin ayna oxucularını xeyli dərəcədə məsələn narahat etdiyi üçün mən söhbətimizin yekunu da o sualla istəyirəm bitirək. Azərbaycan ərazisinə dron hücumu oldu, bayaq qeyd etdik. İran daxilindəki hansısa qüvvələr tərəfindən ola bilər, yaxud İran kənarındakı üçüncü hansısa qüvvələr tərəfindən ola bilər. Fakt odur ki, Azərbaycan ərazisinə bu zərbələr endirildi. Çox şükür ki, Azərbaycan tərəfi sonradan xeyli dərəcədə soyuqqanlı yanaşdı və məsələ dərinləşmədi. Sualımız ondan ibarətdir ki, bu Azərbaycan və Türkiyəni müharibəyə cəlb etmək üçün hansısa kənar qüvvələrin təxribatı ola bilərmi? Düşünmürəm. Hərçənd tam şəkildə bunu inkar eləmək də olmaz. Amma düşünmürəm, çünki yaxşı, indi bizi müharibəyə cəlb eləmək istədilər. Üçüncü tərəf bombaladı və Körfəz ölkələrini kim vurur? Mən vurmuram ki. İran vurur. Eyni məntiqlə də bizi vurur. Türkiyəni vurur. Türkiyədə Amerikanın bazası var, hərbi bazası var, İncirlik. İkinci İncirliyə o sən bilirsən yoxdur, mən bilirəm yoxdur. Amma onlar iddia eləyirlər ki, elə bundan əvvəlki 12 günlük İsrail-İran müharibəsində də deyirdilər ki, bizim ərazimizdən İrana qarşı hücumlarda istifadə olunur. Hərçənd bu başdan ayağa ağ yalandır. Ona görə yəni bizə də belə deyək də bir-iki loru dildə desək bomba atdılar ki, yığışdırın özünüzü və sizi darmadağın eləyərik. Yəni söhbət bundan gedir və üçüncü qüvvənin olmağı, o da ortalığa belə bir şey atılır ki, üçüncü qüvvə atır. Üçüncü qüvvə niyə atmalıdır? Üçüncü qüvvə yəni İsrail ola bilər. İsrail də bizlə münasibətləri yaxşıdır. O bombanı əgər İsrail tutalım təşkil eləyibsə, İsrail onu təşkil eləmədən elə qulağımıza pıçıldaya bilərdi ki, filan şeyləri eləyərik sizin üçün, icazə verin sizin ərazidən istifadə eləyək. Sakitcə eləyə bilərdilər bunu. Yəni bunun üçün bizi qızışdırmağa heç bir ehtiyac yoxdur. Və biz də anlayırıq ki, durduğumuz yerdə, nə bilim, qaş düzəltdiyimiz yerdə gözdə vurub tökərək. Yəni buna inanmıram, amma hər halda belə bir düşüncə də var, belə bir ehtimal da var, cəmiyyət arasında gəzir. Ona görə, yəni mənim fikrimcə elə deyil. Amma mənlə razılaşmayan olanların sayı da çox ola bilər. Söhbət bundan gedir. Yəni Türkiyəni də müharibəyə cəlb eləmək niyə cəlb eləsin? Onlar başa düşmürlər. Yəni başları var. Onda əgər bunu eləmək istəyirlərsə, deməli beyinləri, başları qaçıb, tamam. Çünki Türkiyə indi belə deyək də, Azərbaycanın qüvvəsi var, amma Azərbaycan balacadır. Amma Türkiyə Azərbaycan deyil, böyükdür və burada bir şey də var. Türkiyə ilə Azərbaycanın bir-birinə yardım göstərmək barədə müqaviləsi var. Heç müqavilə olmasa belə də, elə olan münasibətlərimiz müstəvisində biz bir-birimizə istər-istəməz qahmar çıxacağıq. Bir də Türkiyə NATO üzvüdür. 5-ci bənd var NATO-nun. Hərçənd indi hələ ki indiyənəcən göyə istifadə eləməyiblər. Amma bu məsələ də var. Yəni bunlar NATO-nu da öz üstlərinə qaldırmaq istəyirlər. Düşünmürəm. Ağlı başında olan adam eləməz bunu. Həm də indi NATO deyəndə NATO, Amerika buradadır. NATO-nun əsas qüvvəsi oradadır. İkinci qüvvə də Türkiyədir.
Ümid eləyək ki, sizin dediyiniz versiya hakimdir, heç bir təxribat cəhdi yoxdur və ona da ümid eləyək ki, tezliklə münaqişə aradan qalxsın. Görə hələ tam heç nə demək mümkün deyil. Amma hər halda yavaş-yavaş deyəsən səngiməyə doğru gedir. Burada da indi Amerika ilə İsrailin öz işləridir. Çünki belə deyək də, nə bilim, minmək bir ayıb, enmək 2 ayıb. Düşünsünlər. Bəlkə bu atalar misalını bilmirlər, amma onlara çatdırmaq lazımdır ki, ya minirsiniz, ya da enirsiniz. Belə, hamını nikbin olmağa çağırıram. Hamının Novruz bayramını təbrik edirəm. Bu bayram bizdə, bizim üçün ən gözəl və istədiyimiz bayramlardan biridir. Eyni zamanda İranda da bu güclü bayramlardan biridir. Və ümid eləyək ki, yeni gələn Novruz, yeni gələn günümüz və daha dərinə geçsək, Ergenekon bayramımız mübarək olsun. Hər şey yaxşı olacaq. Vaxt ayırdığınız üçün çox sağ olun. Mən sizə minnətdaram.